1979-dan bəri artıq 40 ildir hamı ABŞ-İran müharibəsindən danışır. Amma bu dönəmdə ABŞ İranın bütün qonşularına saldırdı demək olar ki, bir İrandan başqa. Bu gün İranın İslam İnqilabı Keşikçiləri Korpusu ABŞ-ın İraqdakı iki hərbi bazasına raket hücumu edib. Sepahın bəyanatına görə ABŞ-ın hərbi bazalarına qarşı əməliyyat Şəhid Süleymanı adı alıb. İran hökuməti ötən cümə günü ABŞ hava zərbəsi ilə öldürülmüş Qüds Korpusunun komandanı Qasım Süleymanın qisasını alacağını bəyan etmişdi. ABŞ-İran münasibətləri isə Azərbaycanda xeyli müzakirələrə səbəb olub. AK Partiya sədrinin birinci müavini politoloq Əhəd Məmmədli ilə hazırki ABŞ-İran münasibətlərini müzakirə etdi. ABŞ-İran münasibətlərini müzakirə edib. Ümumiyyətlə, bölgədə nə baş verir? Bölgədə növbəti gərginlik dalğası baş verir. Ümumiyyətlə, Osmanlı xilafəti süqutu uğrayandan sonra bu bölgədə daim müharibələr, səngimir, münaqişə bölgələri, gərginlik. Bu artıq 100 ildən çoxdur. Artıq yəni bu bölgədə nəyəsə baş verməsi təəccüblü deyil. Həsən mənim üçün, düzdür, siz deyə bilərsiniz, ABŞ-İran qarşı durması. 1979-cu ildən sonra bu qarşıdurma zaten var. 1979-dan bəri artıq 40 ildir hamı ABŞ-İran müharibəsindən danışır. Amma bu dönəmdə ABŞ İranın bütün qonşularına saldırdı demək olar ki, bir İrandan başqa. Və yenə də İrana ABŞ-ın saldıracağını mən gözləmirəm. Bunun üçün niyə? Bunu mən əvvəllər də demişəm, bunun artıq biz tarixə gərək, tarixi köklərə, biz bunu Səfəvilərə qədər gərək gedib çıxmalıyıq. Niyə? İran qərb üçün lazımdır İslam dünyasında. Bu hadisəyə gəldikdə isə İran cavab verməli idi və simasını qurtarmalı idi. Bu, daxili auditoriya hesablaşmış bir cavabdır. 15 raket buraxılıb, 4-ü zərərləşdirib, 11-i də boş sahəyə dəyib. Ciddi bir nə canlı itki yoxdur, nə ümumiyyətlə, belə bir zərər verməyib Amerika. Yəni, bu, İranın əsas generalının birinin ölümünə adekvat cavab deyil. Və bu sadəcə daxili auditoriya hesablanmış bir cavab idi, gördük cavab verdik, Amerikanın yerini göstərdik, payını verdik və s. və ilaxa. Və bu cavabdan sonra Amerikada itkisiz çıxdı bu cavabdan sonra. Zatən Birləşmiş Ştatlar bildirib ki, biz əvvəlcədən xəbərimiz var idi, ona görə tədarük görmüşdük, təhlükəsizlik alanı yaratmışdıq və bu zərbələrə ona görə biz itkisiz bizim üçün nəticələni. Yəni, bu zərbədən həm İran razı qaldı, həm Amerika itkisiz çıxdı və fikrimcə bunun davamı olmayacaq. Nə Amerika, nə İran tərəfindən, çünki bu heç bir tərəfə sərf eləmir. Amma bugün Ukrayna hava yollarına məxsus daha bir təyyarə vuruldu və xeyli sayda insan tələf oldu və vəfat etdi həmin vurulma nəticəsində. Ümumiyyətlə, siz qeyd edirsiniz, məsələn, bununla da bitəcək, amma bir sıra politologlar qeyd edirlər ki, bu 3-cü dünya müharibəsi başlanmasına da belə səs olur. Siz Azərbaycanda bir sıra politologlar artıq bunu neçənci ilə deyirlər? Mən səhv eləmirəmsə, Körfəz savaşından sonradan Amerikanın İrana vuracağını deyirlər və hələ də olan proqnozları olmayıb. Amma mən də deyirəm ki, vurmayacaq. Amerika İrana zərbi vuran deyil, Amerika İrana müharibə edən deyil. Amerika İranı bölən deyil, Amerika İranı parçalayan deyil. İran dövləti İslam dünyasında qərbə lazımdır. Həmişə lazım olub və lazım olacaq. İranda uzaqbaşı rejimlər dəyişə bilər, şahlar, padşahlar dəyişə bilər, mollalar dəyişə bilər. Amma İran dövləti dəyişməz olaraq bu indiki vidində qalacaq və qərb üçün lazımdır İran. O tarix boyu belə olub, belə də olacaq. Ona görə indi onlar deyirlər, o ki, qaldı Ukraynanın təyyarəsi. Ukrayna bədbaxt ölkədir. Ukrayna təyyarəsi vuruldu, nə olacaq, nə olmayacaq. Başsağlığı verəcək də, buranda məsələ bitəcək. Sovetlər Birliyi də vaxtilə Cənubi Koreyanın təyyarəsini vurmuşdu. Biz Cənubi Koreyada, Ukraynada belə dövlətlər həmişə böyük oyunçuların əlində bir orta statistik bir piyadalardılar. Yəni, onların təyyarəsi vuruldu, nə olacaq? Onların ərazisi bombalandı, nə olacaq? Onların ərazilərinə tank girdi, nə olacaq? Ərazilərin bir hissəsi işğal olundu, nə olacaq? Yəni, bu da heç nə olmayacaq. Üzr istənəcək, başsağlığı verəcək, bir-iki bəyanat veriləcək. Bitirəcək məsələ. Ukrayna elə vəziyyətə qoymayıblar ki, Ukrayna durub indi kiməsə bir təhlükə olsun. Bəs hal-hazırda ki, ABŞ-İran münasibətlərindən Azərbaycan xeyri və zərəri nə olur? Bilirsiniz, Azərbaycan, ABŞ-İran münasibətlərindən təbii ki, Azərbaycana sərf edir ki, müharibə olmasın, sabit şərait dursun. Çünki Azərbaycana sərf edəmir İranda müharibə.
İstər qaçqın məsələsi, istər digər məsələlərə görə bu alovlana bilər. Azərbaycan zaten 1 milyona yaxın qaçqını var hələ 1-ci Qarabağ savaşından. Üstəlik İrandan bu qaçqın axını bu Azərbaycan üçün ciddi təsir edə bilər və vəziyyətin dəyişməsi, radikal fundamentalist qruplaşmanın Azərbaycan ərazisinə gəlməsi, kriminal vəziyyətin güclənməsi, bütün bu biz nüansları götürəndə Azərbaycana sərf eləmir ki, Amerika İranla müharibə eləsin və ona görə də bu Azərbaycan maraqlarına cavab vermir. Ümumiyyətlə, Azərbaycanda həbs olunan və gündəmdə saxlanılan bir sıra siyasi məhbusların, insan məhbuslarının əksəriyyətinin İranla çox sıx əlaqəsi mövcuddur. Ümumiyyətlə, bu sizcə nə deyir? Bəli, dindarlar, inanclılar tərəfindən bu şiə kəsmin liderləri, ruhanilərin hamısının İranla bilavasitə münasibətləri var. Bu, yəni İranın təsiri, bu şiəliyin hələlik Azərbaycanda çoxluğu olması da İran da bundan hər yerdə olduğu kimi istifadə edir. Amma bir məsələ var, mən kimisə şiə, kimisə sünni olmağın əleyhinə deyiləm. Təmsil olduğum AK Partiyanın rəhbərliyində şiələr də var, sünnilər də var, deistlər də var hətta. Yəni, fərq etməz. Eynədir, milli kimli olaraq türklər var, tatlar var, ləzgilər var, talışlar var. Mən özümdə bir tedirginlik görürəm. Bu fərq etməz. Bu səhədir, Ərəbistan istər təsiri olsun Azərbaycana, istər İranın təsiri olsun. Biz türk milli kimliyinə mənsubuq. Biz müsəlmanıq. Biz sünni ola bilərik, şii ola bilərik. Amma biz türküyük. Bunu unutmamalıyıq. Biz nə ərəbi, nə farsıq. Amma təəssüf ki, bizdə bu məhzəb təəssüf keçirik, milli təəssüf keçirik üstəlir. Fərq etməz, bu sünnilərdə də ola bilər, elə bir şey şiələrdə də. Və mən də onu demək istəyirəm ki, şiə qardaşlarımıza, İran şiəliyi qalxan kimi istifadə edir. Əgər İran belə şiə təəssüf keçir olsaydı, Azərbaycanda çoxluq hələlik, tam çoxluq da olmaz, əksər çoxluq da olmaz, amma çoxluq şiəli idi. Və şiə Azərbaycan, Xristiyan Ermənistan tərəfindən ərazidən 14% işğal olunub, 20 ilə yaxındır. Amma buna rəğmən İran həmən o Şiə Azərbaycanın işğal etdiyi Xristiyan Ermənistanla çox gözəl münasibətlərdədir. Müharibə başlayandan beri. Bu, bununla xəbər verir ki, İrana şiəlik qalxan kimi istifadə edir. Biz isə tərəfdarıyıq ki, siz Əli şiəsi olun, daha İran şiəsi olmayın. İran dövlətini mənafələrini bilərəkdən və bilməyərəkdən qulluq etməyin.